Salam. Amerika Birleşmiş Ştatlarının yeni administrasiyası ve Rusya Federasiyasının rəhbərliyi arasında növbəti söz duelinə şahidlik etdi bütün dünya ve biz hazırda Amerika Birleşmiş Ştatları ve Rusya arasındaki münasibetleri ve gözləntiləri Bütöv Azərbaycan Xalq Səhvəsi Partiyasının sədri Millet Vəkili Qüdrət Həsənquliyevlə müzakirə edəcəyik. Qüdrət bəy, hoş gəlmisiniz. Hoş gəldik. Yeni administrasiya yanvarın 20-sindən fəaliyyətə başlayıb ve artık ilk Rusya ile belə demək olarsa ilk toquşma, söz toquşması baş verdi. Nə gözləyirsiniz ve bu prosesleri necə şərh edə bilərsiniz? Təəssüf ki, dünyanın iki super gücü arasında münasibətlər son derece gərginləşib. Bu da başlayıb 2014-cü ildə Rusiyanın Kırımı və Şərqi Ukrayna, Donbas və Luganskı işğal eləməsindən sonra. Və ondan sonra biz bilirik ki, Ukraynanın ərazi bütövlüyünə görə Amerika Birləşmiş Ştatları, Britaniya və Rusiyanın özü məsuliyyət daşıyırdılar. Bu da Peş memorandumuna görə 1994-cü ildə onlar öhdəlik götürmüşdülər ki, əgər Ukrayna özünün təqribən 1800-ə qədər nüvə silahını, nüvə başlığını əgər Rusiyaya təhvil verərsə, nüvə dövləti olmaqdan imtina eləyərsə, bu üç dövlət Ukraynanın ərazi bütövlüyünə təminat verirlər. Və Ukraynaya qarşı hər hansı bir təcavüz olduğu təqdirdə bu üç dövlət bunun qarşısını alacaqlar. BMT Təhlükəsizlik Şurasının dərhal növbədən kənar iclasını çağıracaqlar və Ukraynaya kömək eləyəcəklər. Və Ukrayna o dövrdə faktiki sürətdə dünyada nüvə başlıqlarına görə üçüncü yerdədir. Yəni üçüncü nüvə dövləti idi. Rusiya, Amerika Birləşmiş Ştatlarından sonra üçüncü yerdə gəlirdi. 137-yə qədər bunun ballistik raketi var idi ki, hər biri 6 nüvə başlığı daşıya bilən. Yəni, belə bir dövlətin bu cür strateji silahını əlindən aldılar. Və sonra da 2014-cü ildə bunun ərazi bütövlüyünə təminatçı dövlətin biri torpaqlarını işğal elədi. Digər dövlətlər isə Ukraynanı müdafiə eləmədilər. Sadəcə bəyan elədilər ki, biz demək, Rusiya sanksiyalar tətbiq eləyəcəyik, əgər Rusiya Kırımı tutsa. Bu da əslində yaşıl ışıq yandırmaq idi ki, yəni başqa bizim ciddi addımımız olmayacaq. Get tut torpaqları. Və nəticədə də Kırım işğal olundu və Rusiyanın da o əsas gəlir gətirən sahələrinə, o strateji sahələrə sanksiyalar tətbiq olunmadı. Xüsusilə də neft və qaz sənayesinə və xüsusilə də biz bilirik ki, Rusiyanın əsasən gəlirləri bu strateji xammalların satılmasındandır. Meşə satırlar, onlar əlvan metallar satırlar, polat satırlar, qaz, neft və s. Yəni bu sahələrdə də bu tətbiq olunmadı. Amma bir gərginlik yarandı və bu gərginlik pik nöqtəsinə çatdı 2016-cı ildə. 2016-cı ildə Trump namizədliyini irəli sürəndən sonra demokratlar ittiham elədilər ki, onların o mərkəzi qərargahındakı kompüterlərə kiber hücum olub. Bunun nəticəsində orada məlumatlar oğurlandı, istimaiyyətə yayımlandı. Yəni Rusiya kömək elədi, belə deyək, Trumpa. Bunu demokratlar iddia edirlər və yəni seçkiyə müdaxilə oldu. Bəli, seçkiyə müdaxilə olub və seçkiyə müdaxilə nəticəsində də o dövrdə Trump seçkiləri udub. Yəni bu zaman demokratlarla münasibətlər daha da gərginləşdi. Düzdür, Trump'ın dövründə yenə də Konqresin Rusiya müəyyən təzyiqləri var idi, amma Trump həmişə çalışırdı ki, Rusiya ilə xüsusilə Putindən normal münasibətlərini qoruyub saxlasın. Bu keçən dövr ərzində 4 il müddətində, yəni bu demokratlar Biden'in timsalında yenidən hakimiyyətə gələndən sonra indi artıq Amerika Birləşmiş Ştatları yenə də Rusiyanı ittiham eləyir ki, Rusiya seçkilərə müdaxilə eləyib. Bu seçkilərə də müdaxilə eləyib 2020-ci ildə keçirilən seçkilərə və Trumpa kömək eləyib. Buna görə də hətta Biden bəyan elədi ki, Rusiya buna görə hesab ödəyəcək və biz sanksiyalar tətbiq eləyəcəyik və yaxın zamanlarda da hər kəs bunu görəcək. Bundan başqa keçən müddət ərzində bunlar həm də Rusiyanı ittiham eləyirlər ki, Rusiya avtoritar bir oğru dövlətdir, yəni oğru rejim mümkündür orada. Onlar biraz da irəli gedərək o ABC televiziya kanalından o Biden'e sualısı ki, siz Putin'i
muzlu qatil hesab edirsinizmi, yəni killer hesab edirsinizmi, o da qarşılığında müsbət bir cavab verir ki, bəli, belə hesab edirəm. Bununla da münasibətlər daha da gərginləşdi və biz bilirik ki, Amerika Birləşmiş Ştatları keçən müddət ərzində Rusiyadan Almaniya çəkilən Baltik dənizinin dibi ilə o Şimal axını 2 layihəsinə də sanksiyalar tətbiq eləyib, onun tikintisini dayandırıb. Elə Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinin rəhbəri Blinken bu günlərdə bir daha bəyan elədi ki, o tikinti şirkətləri mütləq işi dayandırmalılar. Biz onlara daha ağır sanksiyalar tətbiq eləyəcəyik. Bu da onu göstərir ki, münasibətlər həddindən artıq gərginləşib və Rusiya prezidentinin cavabı kifayət qədər yəni gözlənilənlərdən daha belə deyək, sakit oldu. Düzdür, o da cavab verdi. Müzakirəyə hazır olduğunu bildirdi. Düzdür, o da cavab verdi ki, əslində dedi belə bir fikir var. Yəni Azərbaycan dilinə tərcümə eləsək, yəni öz adımı sənə qoyum, sənin yanına qoyum. Bizdə belə bir el misalı var. Buna oxşar bir misal çəkdi ki, yəni Biden öz adını qoyur bizə. Hətta Bidenlə də kifayətlənmədi. O Amerika Birləşmiş Ştatlarını dinc insanlara qarşı ağır müharibə cinayəti törətməkdə ittiham elədi. 1945-ci ildə Hiroşima və Nagasakiya atom bombaları atdığını vurğuladı. Amerika Birləşmiş Ştatlarını bu cür bir bəşəri humanitar cinayət törətməkdə suçladı Putin və qeyd elədiyim kimi amma bununla yanaşı bəyan elədi ki, o canlı efirə çıxmağa və Bidenlə hər iki ölkənin xalqlarının gözü qarşısında bir polemika aparmağa hazırdır, bir dialoga girməyə hazırdır. Amma dərhal Ağ Evdən buna cavab gəldi və onlar bildirdilər ki, Biden Georgia ştatına gedir, onun vaxtı yoxdur. Yəni bu məsələ açıq qaldı, amma Rusiya prezidentinin mətbuat xidmətinin rəhbəri Peskovun da açıqlaması oldu bununla bağlı. O da bəyan elədi ki, Amerika Birləşmiş Ştatları Rusiya ilə münasibətləri qaydaya salmaq istəmir, normal münasibətlər qurmaq istəmir və Rusiyanın da cavabları məhz Amerikanın indiki davranışlarına və siyasətinə uyğun olaraq qurulacaq. Elə biz hazırda monitorda gördüyümüz Maria Zaxarova da bildirdi ki, münasibətlər korlanmağa doğru gedir növbəti dəfə. Bəli, yəni o soyuq müharibə dövrünə qayıdılır və hiss olunur ki, artıq bu dəfə Amerika Birləşmiş Ştatlarının rəhbərliyi daha Rusiya münasibətdə bir sərt siyasət yürütməyin tərəfdarıdır. Əslində, 2014-cü ildən sonra həqiqətən də Rusiya ilə bu qərbi münasibətlərinin çorlanması Rusiyanın iqtisadiyyatına xeyli dərəcədə ziyan vurub. Məsələn, geri gəlmişkən qeyd edeyim ki, bax, o Kırımın işğalına qədər Rusiyada ümumi daxili məhsulun həcmi, yəni istehsal olunan məhsulun və göstərilən xidmətlərin dəyəri təqribən 2,3 trilyon dollar idi. Hal-hazırda isə bu düşüb təqribən 1,5 trilyona, yəni 800 milyard dollar azalma var. Bu, çox böyük azalmadır. Bu, təqribən 3-də 1-dən də çoxdur. Yəni, ümumi daxili məhsulun həcmində 3-də 1 həddən də çox azalma müşahidə olunur. Bundan başqa, Rusiya kreditlərin verilməsində artıq müəyyən məhdudiyyətlər tətbiq olunub. Rusiya istədiyi qədər kreditlər götürə bilmir beynəlxalq maliyyə qurumlarından və bunun nəticəsində Rusiya iqtisadiyyatına həm də xarici investisiya qoyuluşu azalıb. Əvvəllər ümumi daxili məhsulun təqribən 3% həcmində, yəni vəsait xarici investisiya qoyulursa, indi bu məbləğ 1,5% həddinə düşüb. Yəni 2 dəfədən artıq ümumi xarici investisiya qoyulmasında azalma var. İnvestisiya qoyuluşu da nədir? Bu yeni iş yerlərinin yaradılmasıdır, bu büdcəyə əlavə vergilərin toplanmasıdır və s. gəlirlərin gəlməsidir. Onun üçün də yəni, bu Rusiyanın iqtisadiyyatına ziyan vurur. Düzdür, onlar strateji, dediyim kimi, sahələrə sanksiyalar tətbiq eləmirlər, amma bu bizə heç cür sərf eləmir. Ona görə ki, Azərbaycanın hər iki dövlətlə normal münasibətləri var. Yəni, bu iki dövlətin münasibətlərinin gərginləşməsi sözsüz ki, bizim kimi kiçik dövlətlərə ziyan vurur.
Biz əlbəttə çalışmalıyıq ki, burada daha çox elə bir xarici siyasət yürüdək ki, bu böyük nəhənglərin dava apardığı bir meydana çevrilməyək. Yəni, biz münasibətləri qoruyub saxlamalıyıq, hesab edirəm Azərbaycan dövləti. Və arzularımız da ola bilər ki, əlbəttə bu münasibətlər danışıqlar yolu ilə tənzimləsin, bütün beynəlxalq problemlər danışıqlar yolu ilə çözülsün. Amma düzdür, biz görürük ki, ikili standartlar var, dövlətlərin maraqları var, biz bunu öz üzərimizdə 30 il hiss eləmişik, bizim torpaqlarımızı işğal elədilər, heç kim işğalçıya təzyiq eləmədi, heç kim işğalçıya sanksiyalar tətbiq eləmədi, axırda özümüz həll etməli olduq eləmədi və sonda Azərbaycan dövləti özü bu problemi çözməli oldu. Buna görə də indi bizim arzulamağımız başqa bir məsələdir, dünyadakı mövcud reallıqlar başqa bir məsələdir. Amma bu iki dövlətin üzə gəlməsi o baxımdan qorxuludur ki, bunların hər biri yer kürəsini bir neçə dəfə dağıtmaq gücünə malik olan atom silahına malikdirlər. Yəni, belə dövlətlərin müharibə etməsi və bir-birinə qarşı bu, hətta nüvə zərbələri indirməsi bu dünyanın və bəşəriyyətin sonu ola bilər. Ümid edirəm, bu həddə gəlib çatmayacaq. Hər iki dövlət başa düşür ki, əməkdaşlığa ehtiyac var. Amma böyük dövlətlər də öz xarici siyasətlərində qarşı tərəfin maraqlarını nəzərə almalılar, müəyyən güzəşli siyasət yürütməlidirlər. Beynəlxalq hüquqa hörmət olunmalıdır. Yəni, kim güclüdür, o haqlıdır prinsipindən imtina olunmalıdır. Son vaxtlar çox təəssüf ki, seri dağılandan sonra daha çox dünyada bu siyasət hökmranlıq edib ki, kim güclüdürsə və qərb də özünü güclü hesab eləyib, qərb hesab eləyib ki, bütün məsələlərdə onlar haqlıdırlar. Bundan sonra sizcə nə baş verəcək? Siz biraz əvvəl bu nüvə ehtimalından bağlı danışdınız. Düzdür, bu biraz çox az ehtimal olunan bir məsələdir. Sizcə danışıqlar yolu ilə məsələni həll eləməyə nail olacaqmı tərəflər? Çünki Putin artıq təklif eləyib üzbəüz danışmağı, baxmayaraq ki, Biden hələlik bundan imtina eləyir. Məncə, beynəlxalq birliyin təzyiqləri olacaq hər iki dövlətə, həm Rusiya, həm Amerika Birləşmiş Ştatlarına ki, bunlar hansısa formada dil tapsınlar. Ona görə ki, başqa dövlətlər də bundan çox əziyyət çəkir. Misal üçün deyirəm, elə Şimal Axını 2 layihəsinin dayandırılmasından Almaniya xeyli dərəcədə ziyan çəkir. Əvvəla qeyd edirəm ki, ora böyük məbləğdə vəsait qoyulub və birbaşa qazın Avropaya çatdırılması, Qərbi Avropaya çatdırılması, bu Rusiya həm bundan faydalanacaq, həm də Qərbi Avropa ölkələri yəni ucuz enerjiyə çıxış əldə eləməklə bundan faydalanacaq. Yəni bu məsələ təkcə Rusiyanın maraqlarına toxunmur? Bəli, təkcə Rusiyanın maraqlarına toxunmur, həm də Qərbi Avropa ölkələrinin maraqlarına xeyli dərəcədə toxunur. Bundan başqa Şərqi Avropa ölkələri var ki, Rusiya ilə çox ciddi iqtisadi əlaqələri var. Avropanın enerji təchizatında Rusiyanın payı 34%-dən artıqdır. Buna görə də enerji ilə təchizatında. Bunların hamısı nəzərə alınmalıdır. Yəni bu dövlətlərin açıq söyləyim də, Rusiyanın iqtisadiyyatının zəifləməsi bizə də sərf eləmir. Azərbaycanda düzdür, bəzi insanlar var, fikirləşirlər ki, Rusiya dağılsa bu bizim maraqlarımıza uyğundur və s. Amma heç bir ağıllı insan istəməz ki, onun qonşusunda böyük bir dövlət, nüvə silahına sahib olan dövlət də sabitlik pozulsun, ölkədə bir xaos yaşansın. Əvvəla ona görə ki, orada həm müsəlmanlar yaşayır, həm türklər yaşayırlar, ikincisi 2 milyona qədər azərbaycanlı yaşayır. Azərbaycanlılar orada bilirsiniz ki, 1,7 milyarda qədər, hələ mən rəsmi bank köçürmələrini söyləyirəm. Bu 2015-ci ilə qədər hər il Azərbaycana onlar pul göndərirdilər. Və o pul birbaşa artıq yığıma getmirdi evlərdə. O pul gündəlik bazarlarda xərclənirdi, gündəlik tələbat mallarının zəruri ehtiyacların təmini üçün o pullar xərclənirdi. Və bu da ölkədə dövriyəni təmin edirdi, xeyli insanların yaşayışını yüngülləşdirirdi, əhalinin sosial rifahına müsbət mənada təsir edirdi. Amma indi bu vəsait az qala bir 3 dəfə azalıb, hələ bundan da çox azalıb. Bunu söyləyirəm ki, Rusiyada vəziyyət ağırlaşdıqca, həm oradakı bizim azərbaycanlı miqratlar geri Azərbaycana dönəcəklər, burada başlayacaqlar iş axtarmağa, onsuz da burada iş yerləri ilə bağlı özümüzdə bir gərginlik var. Gələcəklər və biraz da sosial gərginliyi artıracaq. Biz əslində maraqlıyıq ki, Rusiya ilə, Rusiya müəyyən mənada o beynəlxalq birliyin tələblərinə uyğun addımlar atsın. Eyni zamanda da Rusiyanın
böyük dövlət kimi dünya siyasətində yeri yani gözlənilsin. Yani bundan mütləq hesablaşmaq lazımdır. Yani kimsə Rusiyanı göz ardı eləyə bilməz. Ama Rusiyanın özünə də ciddi iddiamlar var. Xüsusilə də elə Biden özü niyə məsəl üçün Putinə killer deyir? O deyir ki, Putin öz rəqiblərini öldürür. Və misal çəkir, tanınmış jurnalistlərin öldürülməsi, Nemtsovun qətlə yetirilməsi, indi hazırda o blogger zəhərlənməsi, yəni Navalny'nin. Bəli, Navalny'nin zəhərlənməsi, yəni onun həyatına suiqəst edilməsi, özü də həmin o Novichok deyilən o maddə, birisi ki, kimyəvi silah sayılır. Və onlar deyirlər ki, əslində o kimyəvi silahların ləğv edilməsi haqqında konvensiya Rusiya tərəfindən pozulub. Rusiya yenə də bu istiqamətdə iş aparır. O kimyəvi silahdır və kimyəvi silahdan istifadə eləyib. Həm Britaniyada öz vətəndaşlarına qarşı, həm Navalnaya qarşı istifadə eləyib və s. Ona görə də Rusiyanı, bax, belə ağır, Rusiya rəhbərliyini ağır cinayətlərdə İddiam edirlər ki, Rusiyada bayaq söylədiyim kimi avtoritar və bir oğru bir rejim formalaşıb. Dövlətin əsas aparıcı istehsalat sahələri, şirkətləri Putin dostları tərəfindən belə deyək, mənimsənilib, ələ keçirilib. Dövlət şirkətləri faktiki sürətdə dar çərçivədə insanlara xidmət edir. Və s. Rusiyada həqiqətən də əhalinin yaşayış səviyyəsi xeyli dərəcədə də aşağı düşür. Ona görə də Rusiyanın özündə də müəyyən islahatlara ehtiyac var, yəni dəyişikliklərə ehtiyac var. Bu dəyişikliklər və Qərbin də Rusiyanın böyük bir regional güc kimi maraqlarının nəzərə alınması, bax, bu gərginliyin aradan qaldırılmasında əsas rol oynaya bilər. Mən də ümid edirəm ki, sonda bu böyük dövlətlər bir anlaşa biləcəklər öz aralarında. Vasitəsi olaraq kim görürsünüz prosesdə? Sözün doğrusu burada vasitəçi, kiçik dövlətlərin vasitəçiliyi eləməsi qeyri-realdır. Burada yeganə ümid Avropa Birliyi bu məsələlərdə hansısa formada münasibətlərin yumşaldırmasında iştirak edə bilər. Çinin belə bir imkanları yoxdur, ona görə ki, Çinin özünün Amerika Birləşmiş Ştatları ilə çox ciddi problemləri var. Amerika Birləşmiş Ştatları Çini özünün əsas təhlükə mənbəyi hesab eləyir. Onlar Çini də bilirsiniz ki, uğurluqda iddiam eləyirlər ki, Çin müasir texnologiyaları qərbdən uğurluyor. Maliyyə əməliyyatlarında, iqtisadi münasibətlərdə vicdanlı və düz siyasət yürütmür. Buna görə də Çinlə münasibətlərdə həm Avropa Birliyinin, həm Amerika Birləşmiş Ştatlarının ciddi problemlər var. Həm də Çinin Tibet və Uyğurlara münasibətdə davranışı da ciddi narazılıq doğurur. Belə bu yaxınlarda biz bilirik ki, Avropa İttifaqının parlamenti qərar qəbul elədi ki, və Çində keçirilməsi nəzərdə tutulan Olimpiya oyunları yəni təxirə salınsın və orada keçirilməsin. Ona görə ki, ciddi şəkildə orada həm də insan hüquqları ilə bağlı ciddi problemlər var. Ona görə də Çinin vasitəçiliyindən söhbət gedə bilməz. Burada yeganə ümid, Mayır bəy, hesab edirəm ki, Avropa İttifaqı bu məsələdə müəyyən vasitəçilik missiyasını öz üzərinə götürüb, söhbət Fransadan və Almaniyadan gedir. Yəni, bu iki dövlət vasitəçilik eləyə bilər. Britaniya ilə də Rusiyanın münasibətlərində çox ciddi problemlər var. Ona görə ki, Britaniya ərazisindən məhz Britaniya dövləti o kimyəvi silah tətbiqinə görə onları ittiham eləyir. Həm o Litvinenkonu, həm də o bilirsiniz keçmiş o KGB zabiti var idi, adı yadımdan çıxıb. Yəni onun kimyəvi həmin bu Novichokla zəhərlənməsinə görə. Bu baxımdan yəni Britaniyanın da belə bir imkanları yoxdur, amma Avropa İttifaqı yəni belə bir vasitəçilik missiyası ilə çıxış eləyə bilər və buna da böyük ehtiyac var. Minnətdaram Qüdrət bəy, gəldiniz və Rusiya-Amerika arasındakı münasibətləri şərh elədiniz. Qeyd edim ki, Amerika Birləşmiş Ştatlarının yeni administrasiyası və Rusiya Federasiyası rəhbərliyi arasında növbəti söz duelinə şahidlik edirik. Bütöv Azərbaycan Xalq Səhvəsi Partiyasının sədri Millət Vəkili Qüdrət Həsən Quliyev iki fövqəl dövlət arasındakı münasibətlər və gözləntilərlə bağlı Real İntervüda fikirlərini bildirdi.